Hər vaxtınız xeyirli olsun. Bugün qalayınız xəbər portalının qonağı, qarşıq idman növləri üzrə dünya üçüncüsü və Ədliyyə Nazirliyinin penitensiar xidmətinin zabiti baş leytenant Cavid Güləliyevdir. Cavid, xoş gördük sizi. Necəsiniz? İlk olaraq Cavid, sizi tanımaq istəyirik. Bax, neçə yaşından idmana başlamışsınız? Ümumiyyətlə, idmançılar ailədən dəstək olur da. İlk idmana başlayan yaşdan, daha sonra bir ailədə dəstək olur. Ondan sonra hər hansı kimsə bir idmana, məsələn də, ailədə simul verir və yaxud dəstək olunur və yaxud hər hansı bir problem yaranır. Bax, ilk olaraq bunlardan başlayaq. Dəvətin üçün minnətdaram bir daha. Bəli, bizdə kimlərəsə baxıb idmana gəlmişik, idmanla həvəslənmişik. İlk öncə atam idmanla məşğul olub, güləşlə məşğul olub. Dayım king boksör olub, Eyşan müəllim tələbəsi olub. Onlara baxıb biz stimul almışıq, daha da idmana həvəslənmişik. İdmana uşaq yaşlarımızdan birinci güləşlə məşğul olmuşuq. Sonradan artıq king boksa məşğul olmuşam. Və king boksla güləşi mix eləyərək belə qarşı idman növü deyərək bu MMA-da biraz özümü sınamaq istədim. King boksdan çıxmışam, respublikada çıxmışam. Düz nailiyyətim, zədələrimə görə nailiyyətim olmadı. Amma şükür Allah, bu dəfə getdi dünya çempionatında, qarşı idman növləri üzrə dünya çempionatda Ukrayna Xarkov şəhərində. Bəli, üçüncü yerin sahibi oldu. Son dönüşümdə Türkiyə əsilli idmançını məğlub etdim böyük üstünlüklə. Döyüş ağır keçdi, çünki ondan qabaq artıq zədələnmişdim. Ayağımdan travma almışdım, amma şükürlər olsun ki, vətənə medalla qayıtdıq. Baxın, neçə yaşında başladınız idmana ilk dəfə? İlk dəfə haradasa 7-8 yaşlarımda başladım. Neçənci illərə əhatə edirdi? Mən 93-cü iləm, haradasa 2000-ci ildə. O illərdə daha çox hansı idman növü populyar idi? Yəni ki, hansı illərdə daha çox hansı idman növləri populyar olursa, oğlan uşaqları bir o qədər o idman növünə maraqlı. Elədir. Mən özüm Siyazəndə doğulmuşam, amma Qusarda yaşamışam 2004-cü ilə kimi və orada hamı güləşə gedirdi. Qusar rayonunda hamı güləşlə məşğul olurdu və bizdə böyük bir gözəl sport zal var idi. İdman zalı var idi. Həm də orada müəllim də çox belə şöhrət idman müəllimi idi. Həm belə xaricdə, respublikada nailiyyətlər olmuş bir məşqçi idi. Və baxdıq, o bizi dəvətlədi. Atama dedi, atam da mən də apardı ora, güləşlə başlamışıq idman. Hansı ki Qusarda güləşə başladınız, davam elədiniz. Bu orada 7-8 yaşında. Neçə il davam elədiniz orada? Yəni qaldınız yoxsa sonra Bakıya köçdünüz? Bu proseslər necə oldu? Proseslər belə baş verir ki, 3 il mən orada məşğul olundan sonra artıq biz Bakıya köçdük. Bakıda da mən müəllimimiz var idi Ceyhun Həsənov. Qaraqarayevdə 8-ci kilometrdə keçirdi. Lokomotivdən, bəli. O da çox gözəl məşqçidir, çox. Onun yanında məşğul oldum yenidə. Amma o judo idi. Artıq o judo ilə məşğul olmağa başladım. Çünki güləş, judo biraz yenə də mix oldu. Hamısından biraz judo ilə də məşğul olundan sonra gəldim Neftçi bazaya. Eşim mənim yanında king boksla məşğul oldum. Və belə sonradan zədələr, sonradan təhsilim imkan vermədi. Biraz davam edeyim. Yenə də şükür Allah, yenə də qayıtmışız. Yenə də... Bax, qarşıq idman növləri ilə məşğulsuz. Bu seçim edə bilməməyinizdir, yoxsa ümumiyyətlə bu hərəsindən biraz-biraz yəni daha çox maraqlı olduğunuz üçün? Bu adətən hər bir dövrə təsadüf edir, dövrlə gələn bir şeydir. Məsəl üçün, hamı MMA-yə həvəsi artdı UFC-yə baxandan sonra. Bu qədər bizdə qaydasız döyüşlə məşğul olanları yox idi, var idi, tək-tük idi. Ümumiyyətlə, uzun illər bizdə qaydasız döyüşlərə icazə verilmir. Pankration idi əvvəl, o qədər də icazə verilmirdi. Amma ki, fikir versiniz, hansı bir döyüş UFC-yə baxılıb,
Artıq bizdə də ona icazə verirlər, həvəs yarandı. Artıq bizdə də Bakıda bəzi yerlərində, bəzi idman zallarında, komplekslərdə bu yarışlar keçirilir. Məndə də həmçinin həmin dövrlərə təsadüf etdi. Bir kiməsə baxıb o stimul deyirlər. Hər dəfədən belə olub ki, seçimləri bilmirdin ki, hansı daha sənin üçün rahatdır. Məktəbi təhsil burada almışsınız da? Bəli, bəli, burada almışam təhsil. Hansı universitetdə təhsil almışsınız? Bakalavr İqtisad Universitetində təhsil almışam, magistraturanı Londonda bitirmişəm. MBA bitirmişəm, Business Administration Londonda. Amma ki, bu səbəblərdən də idman hərdən biraz uzaq düşürdü. Hərdən biraz özünü nə qədər istəsən, amma yenə də təhsil də lazım idi. Yəni, bərabər aparmaq çətin deyildi ki? Çox çətindir, əlbəttə ki. Çünki bir tərəfdən idman kariyerası, bir tərəfdən də təhsil, iş, kariyer, bunlar hamısını birləşdirmək biraz düzdür, çətin alınır. Amma ki, istək olan yerdə, şükür Allah. Cavid, dediniz ki, hər ikisini bir yerdə aparmaq çətindir. Təbii ki, ya idmanla məşğul olmaq, çünki bütün gününü sərf eləyirsən idmana. Bax, təhsil aldığınız fakültəni, hər hansı bir o fakültəni, hər hansı bir işdə tətbiq etdiniz, yoxsa... Xeyr, elə bir işlədiyim, indiki sfera ilə təhsil aldığım sfera tamam ayrı-ayrı bir şeylərdir. Yəni ki... Bəs seçim edəndə, məsəl üçün, hər halda bir düşünürsünüz ki, bu sənəti, bu peşəni seçirəmsə, mən bunu davam edəcəm və yaxud bu təhsili alıramsa, davam edəcəm. Yəni, sanki həmin dövrdə biraz cavanlıq həvəsi idi, evdən biraz aralı düşmək həvəsi idi, təhsil aldım, amma həmiş istəmişəm ki, forma geyinim, əskərlikdə də olanda həmiş istəyirdim ki, hələ formada qalım həmişə, zabit olum, general olum. Bir forma sevgisi vardı. Bəli, bir forma sevgisi vardı, elə niyyətimiz də elə gəldiyimiz kimi də mənzilə bizi çıxartdı. Bugünkü günə şükür Allah, Ədliyyə Nazirliyinin penitensiyar xidmətində çalışıram, baş leytenantam artıq. İnşallah qismət. Yəni bunu təbii ki istəyərək seçmisiniz. Bəli, bu seçimizdə hər hansı bir məsəl üçün ailədə mi, dostlar, kəmər mi, məsəl üçün bu sənəti seçmisiniz. Sənət seçimində bəli, özüm üçün yəni bunu istəyərək olur mənə. Hal-hazırda davamlı məsəl üçün məşqlər olur da, məşqlər davam edirsiniz də, düzdür? Məşqlərə gedirsiniz. Günlər içində mi məşqləriniz olur? Yarışdan qabaq gündə elə olur ki, 2 dəfə məşqimiz olur. Bir haradasa 2-3 ay ərzində. Amma belə həftənin 3 günü, 4 günü məşqlərimiz olur, intensiv məşqlərdir. Sağ olsun rəhbərliyimiz bizə şərait yaradırlar. Hər hansı bir çətinliyimiz olanda, hər hansı bir məşqimiz düzdür. Elə salırıq məşqlərimizi ki, mənə də məşqli heyəti də mənə də başa düşür. Və elə vaxtda da salırlar ki, mənim iş rejimimdən düz gəlsin. Bilirsiniz ki, forma geyinən hər bir şəxs iş rejimi biraz ağırdır. Daha məsuliyyətdə yanaşmalıdır, daha cavabdeh bir şəxsən artıq. Ona görə də elə salmışıq ki, məşqlərimizdə işdən sonra biz onları çatdırıq. Məndən elə bir mənim iş yoldaşım da var. O da çempion oldu, gəldi, birinci yer oldu. Məhməd Həsən Ruslan. O da bizlə bir yerdə çalışır. Onun da əziyyəti çox olub. Mənim bu yarışa getməyim də, mən elə bir ki, o idmançıya haradasa həvəs də verilməlidir. Düzdür, idmançı var ki, hər gün məşq eləyir, hər gün idmana gedir, amma qıraqdan biraz kimsə onu sındıranda ya qıranda artıq o həvəsdən düşür. Amma kimsə onu yəni motivasiya olmalıdır. Motivasiya, bəli, böyük bir şeydir. Motivasiya böyük bir şeydir ki, mənə də motivasiya verən şəxslər o da elə Tofiq Musayevin özü olsun. Böyük idmançıdır, çempionumuzdur, fəxrimizdir. O, bəzi bir şeylərdə, məşqlərdə onun da yanında olmuşam. O da çox, ondan da çox şey öyrənmişəm. O da şükür inşallah qələbələrini onda sevinək. Və Elçin Hüseynov, bu üç nəfəri mənə çox böyük dəstək olub. Və bizim məşqimiz var, Ruhi müəllim Hüseynov. O da bizim yəni ki, böyük qardaşımızdır, canımız yerimizdir. O da bizə çox böyük tövsiyələri olub, yarışdan qabaq. İnsan həyəcanlı olur, özdə məndə birinci yarışım idi xaricdə. Ölkə xarici mən birinci yarışım idi, biraz həyəcan var idi. O yerində sağ olsun, hər bir idman, tək mənə hər bir idmançıya dəstək oldu və şükür Allah biz medalına qayıtdı. İkinci üçün də nə lazımdır? Dəstək lazımdır.
kimin döyüş taktikasını bəyənirsiniz? Bu Azərbaycandan söhbət gedir təbii ki. Azərbaycandan əlbəttə ki, biyaqları sadaladım, idmançıların döyüş növləri, döyüş stili daha belə hansısa bir UFC döyüşünə baxırsan və müqayisə ediləcək dərəcədə bizdə idmançılar var. Bəlkə də onlardan da üstün var. Məsələn, birini deyim elə Tofiqin özü, Musayevin özü. O günkü gündə yenə deyirəm, onun döyüş stili, yəni ki, çox adama elə bir idmançı ola bilməz ki, onun döyüş stili xoş olmasın ona. Kingbox. Orada hər hansı bir taktikaları bəyənirsiniz, yoxsa ümumiyyətlə siz digərləri, yoxsa hər hansı bir jestlərmi? Bax, orada məsələn deyirsiniz ki, Tofiqin döyüşləri çox maraqlıdır. İdmançıda döyüş stilindən əvvəl onun ruhudur, onun o hardasa aldığı bir gücdür və döyüşkənliyidir. İdmançı var ki, yaxşı idmançıdır, amma döyüşkənliyi yoxdur. İdmançı var, əla idmançıdır, əla stili var, amma yenə döyüşkənliyi yoxdur, o ruh yoxdur, o qələbə əzimkarlığı yoxdur, hiss olunmur. Hamı udmaq istəyir, amma əzimkarlıq, ölüm, son döyüşə çıxdığın kimi döyüşü, yəni ki, mən az görmüşəm. Cavid, idmançılar bilirik ki, qidaya, yemək məsələlərinə, içki məsələlərinə daha çox riayət etməlidir və daha çox diqqət edir. Sizin fikrinizcə, idmançı həqiqətən riayət etməlidirmi yemək, içməyə, qidaya? Yoxsa bu bir ürəyin istədiyini yiyə bilərsən, yoxsa, yəni sizin necədir? Mənim üçün, yəni ki, qidadır, bir də yuxudur, idmançı üçün ən önəmli bir şeydir. Bir gün qidaya fikir verməyəndə artıq məşqdə ruhdan düşdüyün kimi, sanki halsızlıq, o gücü hiss edirsən ki, artıq azalır və yuxu ilə qida ən önəmli bir şeylərdir. Onlar da indi mən belə danışmağa biraz ayıb olar, böyük idmançılar onları daha gözəl bilərlər ki, o qida ilə yuxu necə önəmli bir şeylərdir. Yəni, sizə bax, bugün idmanla məşğulsuz, idmançısız. Sizə bu yemək məsələndə yəqin ki, deyirsiniz ki, məsələn, idmançılar var. Onlar dəstək olarmı? Hər hansı bir məsləhət, bir fikir alırsınız da? Əlbəttə ki, yərdən elə olur ki, bilmədiyin bir otursa, sən bir nəfərdən eşidirsən ki, bu yemək olar, o sənə problem yaratmayacaq, biraz da nəfsin çəkir, biraz da özün üçün nəsə, amma ki, bir qıraqdan bir daha təcrübəli idmançı və yaxud idmançı olmasa da bir bilən bir şəxs kimi yanında olan bir dostun, tanışın bunu sənə deyir ki, bəli, hər bir şeydə məsləhət almaq daha gözəl bir şeydir. Məsləhət qidada da, məşqdə də, məşqdə də artıq bir hərəkət eləmək olmaz, zədə var orada, hər bir şey. Ona görə də hər bir şeydə böyük idmançılarda məsləhət almaq, daha təcrübəli idmançılarda məsləhət almaq daha gözəl bir şeydir. Cavid, bizim bir çox yerli, bir çox xarici deməli, idmançılarda müsahibələrimiz olub. Sizin fikrinizcə, bizim idmançılar və əcnəbi idmançılar arasında ən böyük oxşar və fərqli cəhətləri, ümumiyyətlə fərqli cəhətləri nədir bizim idmançılarla əcnəbi idmançılara? Daha çox nələri bəyənirsiniz o fərqli cəhətlərində təbii ki? Fərqli cəhətlərdən onları birinci demək istəyərdim ki, onlarda seçim daha çoxdur. İdman zallarının seçimləri çoxdur və müəllim seçimi çoxdur. Bizdə bugünkü gündə bəli, idman zalları daha çox tikilib, dəstək ayrılır nazirlik tərəfdən, cənab prezident tərəfdən, idmançılara qayğı göstərilir. Nə qədər bizdə komplekslər tikilir, nə qədər idman zalları fəaliyyət göstərir. Sadəcə olaraq hamı məşq keçir. Amma o istənilən müəllimlik səviyyəsində bəlkə də o dərəcədə yoxdur. Amma ki, bizdəki o döyüşkənlik, əzimkarlıq mən xarici idmançılarda o qədər görmürəm. Fərqli bir də onlandır ki, bu biyaqları biz gözəl toxunduq, qida və yuxu. Bizim, bəli, biz biraz səhlənkarıq, bəlkə də biraz haradasa nəyəsə çox belə üstünü varına getmirik, həmişə özümüzü güclü bilirik, biraz özümüzə inamımız o idmançılardan fərqimiz bu ola bilər. Daha azdır. Daha azdır, bəli. Amma xarici idmançılardan heç də geri qalmır bizim idmançılar. Çox güclü idmançılarımız var. Mən düşünürəm ki, məsələn,
bir dəfə müsahibələrimin birində bir çox tanımış bir idmançı qayıtdı, dedi ki, bilirsiniz, biz idmançıları, ümumiyyətlə çempionları başqa yerdə axtarırıq. Həqiqətən bu sual məni çox düşündürdü və çox maraqlıdır. Bugün sizdən soruşmaq istəyirəm. Biz həqiqətən çempionları başqa yerdə axtarırıq, yoxsa həqiqətən öz idmançılarımıza dəyər veririk, qiymət veririk? Əlbəttə ki, bizdən başqa ölkəyə gedib bu həmin bizim idmançımız nəyə görə bunu deyib? Elə idmançılar olur ki, bizdən gedib, bizdən nailiyyət verə bilməyib, hansısa çempion ola bilməyib, gedib hansısa başqa bir dövlətin bayrağı altında gedib orada nailiyyət verə bilib. Bunu birbaşa hansısa bir idmanla, ya dövlətlə, ya hansısa bir müəllimlə, paxıllıqla qiymətləndirmək lazımdır. Sadəcə bir qismətdir, burada alınmadı. Burada hansısa bir nüans oldu ki, məşqlərində biraz zəifçilik oldu, ya nəsə, hər şey sözündə nəsə axtarmalıdır. Cavid, hər hansı bir işi görərkən təbii ki, bir məqsədli, bir planlı şəkildə edirik. Cavidin bugün məqsədi, planı və ilərdəki illərdəki məqsədi nədir? Məqsədimiz inşallah 2020-ci ildə Avropa kuboku var və Dünya kuboku var. İnşallah onlara hazırlığımız başlayır. Məşqimiz Ruhi Hüseynovlə başda olmaqla inşallah ora hazırlaşırıq. Ondan da savayı bizim mənim həm də iş forma altında olduğuma görə həm də öz məsuliyyətimi oradan da boş eləmirəm. Oradan da öz işimdən də laqeyd qalmıram ki, mən idmana bağlıyam və yaxud idmançıyam və hər şey idman xeyr. Həm də öz işimdə yüksəlişlərə nail olmaq istəyirəm ki, daha yüksək vəzifələrdə, daha yüksək rütbələrdə bizə göstərilən rəhbərlik tərəfdən göstərilən etimadı doğrulduq və bildirək ki, sağlam bədəndə həqiqətən də sağlam ruh olur. Cavid, seçdiyiniz hər iki peşə məsuliyyətdir və belə desək, məsuliyyəti tələb edən peşələrdir. Bugün sizin özəl, məsələn, ümumiyyətlə idmançının özəl psixoloqa ehtiyacı varmı? Çünki istərsiniz fiziki, mənəvi, yəni beyin olaraq yorğun oluruq bugün. Əl xüsus da idmançı olaraq. İdmançı olaraq belə deyərdim ki, idmançının ən gözəl psixoloqu, Allah bütün valideynlərə ömür versin, onun anasıdır. O gəlib o yorğunluqda sənə bir xoş söz deyəndə, sənə bir dəstək duranda, artıq hər şeydən bezib dala çəkilmək istəyəndə o səni arxadan itəlir ki, getməlisən, sən uğurların hələ qabaqdadır. Ən gözəl psixoloq elə anadır. Bugün sizə təbii ki, dəstək var. Bəli, şükür Allah. Cavid, bu yaxınlarda böyük bir yarışda oldunuz. İstəyirəm o yarış haqqında qısaca bizə danışasınız. Bəli, Ukraynanın Xarkov şəhərində dünya çempionatı idi. Qarşı idman növləri üzrə, döyüş idman növləri üzrə Azərbaycan idmançıları orada çox gözəl çıxış elədilər və medal sayına görə Azərbaycan birinci yer oldu. Orada döyüşdə, birinci döyüşü mən zədələndim, məğlub oldum və mənim uduzduğum idmançı finalda çempion olduğuna görə mənim üçün üçüncü yer uğrunda döyüş açıldı, şans verildi. Birinci döyüşdə pis zədələnməyimə baxmayaraq ayağımdan şükür, Allah şükür olsun ki, güc tapdım özümdə və çıxdım döyüşə. Finalda da rəqibim türk əsilli idi. Türk əsilli idmançı idi, o çox güclü idmançı idi. Lakin Allahın izniylə biz vətənə medalla qayıtdıq, onu məğlub etdim. Və gözləyirdiniz ki, təbii ki, medalı. Hər bir idmançı döyüşə çıxanda gözləyir medal, lakin yarışa artıq girəndən sonra, döyüşçüləri, idmançıları görəndən sonra insan biraz tərəddüd edir, hər bir idmançı tərəddüd edir, amma əlbəttə ki, hər bir idmançı özünü birinci layiq bilir, birinci olmağını istəyir və hamdan üstün bilir. Lakin indi inşallah gələn yarışlarda söz verirəm ki, vətənə birinci yerlə qayıdacam, birinci yer olacam və birinci yer olan idmançılarımız da oldu orada. Məhməd Həsənov Ruslan oldu, Hüseynov Elçin oldu. Onlar çempion olub qayıtdılar və belə. Cavid, sizə uğurlar arzu edirik. Həm idman karyeranızda, həm hal-hazırda
gördüyünüz peşə, məşğul olduğunuz peşədə sizə uğurlar arzu edirik. Qalanyuz xəbər portalına təşəkkürümü bildirirəm. Harcma şirkətlər qrupuna təşəkkürümü bildirirəm və sizə daha da böyük uğurlar, daha da böyük nailiyyətlər arzu edirəm. Təşəkkür edirəm. Sağ olun.